Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. İstilik sistemi kombidir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Satış zamanı da əşyalar evdə qalacaq və yalnız elektronikadan başqa yerləşmə yeri də Zabrat Məştağa yolunda Araz Marketin arxa hissəsinə düşür. Sağ tərəfdən evin arxasına, sol tərəfdən də zirzəmisinə keçid var. Həyətə də iki maşın rahatlıqla daxil olur. Qarşısında eyvanı da var. Sənədlər də tam qaydasındadır. İpoteka üçün də yararlıdır. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanır. Tavan hündürlüyü 3 ondur. Pol laminatdır və qeyd etdiyim kimi əşyalı satılır. Sağ tərəfdə mətbəx yerləşir. Mətbəxdən də eyvana çıxış var. Hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarları da quraşdırılıb. Dəhlizin sonunda sağda bir otaq. Solda ikinci yataq otağı. Girişdə sol tərəfdə üçüncü otaq. Və girişdə sol tərəfdə isə qonaq otağı. Evin yerləşmə yeri Zabrat Məştağa yoludur. Araz Marketin arxa hissəsindədir. 2 sotdan inşa olunub, 4 otaqdan ibarətdir. Sənədi kupçadır. Satış zamanı da əşyalar evdə qalacaq. Qiymət 98.500 manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim 98.500 manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.